Vaxtilə sənət adamları və dövlət rəsmilərinin üst tutduğu və dövrünün respublika əhəmiyyətli məkanı indi demək olar ki, kimsəsiz qalıb. Söhbət 7000 kənd əhalisinin gözünü dikdiyi yeganə mədəniyyət evindən gedir. Tovuzun Düzqırıqlı kəndində yerləşən bu bina qəzalı vəziyyətdə olduğundan demək olar ki, istifadə edilmir. Bura Düzqırıqlı kənd mədəniyyət evinin zalıdır. Hazırda lojasındayıq. Hərəkət olunması mümkünsüz olan lojasında. Ümumiyyətlə zalda heç bir tədbir keçirilmir. Çünki şərait buna imkan vermir. Ümumilikdə mədəniyyət evi 400 nəfərlik bir zaldan, hazırda istifadəyə tamamilə yararsız olan 3 qonaq evindən və 2 otaqdan əlavə ibarətdir ki, həmin otaqların birində kitabxana, digər